Demək, bizim xəstəmiz hardasa bir ay öncə müraciət etdi. Nənəsi israr edirdi ki, bəs bunda allergik bronkit diaqnozu qoyulub, bəs bir panel verək, görək nəyə bağlıdır. Çünki artıq uşaq bir aydır, hətta biraz da çoxdur deyəsən, eləmi? Dedi ki, biraz vızıltısı var, yəni bir vuzingi var. 2 ay olardı, 2 ay olardı. Əlbəttə, müayinə nəticəsində gördüm ki, bu ona bağlı deyil. Sadəcə olaraq uşaq ondan öncə xəstələnib. Yalnızca dediniz ki, hardasa o aylardaydı. Yəni qış aylarında virus keçirdi və virusdan sonra uşaqda pnevmoniyanı keçirdi və ondan sonra tam müalicə olunmayıb, xışıltı əmələ gəlib. Bəli, və təbii ki, hal-hazırda göründüyü kimi artıq xışıltısı yoxdur, eləmi? Öskürürmü xəstə? Tamamilə öskürmür. O gecə öskürəkləri falan keçir, xışıltısı da keçir. Lap yaxşı. Həqiqətən də yəni doğru diaqnozu odur ki, o pnevmoniya keçirmişdi o zaman. Tam müalicə etməmişsiniz, qalığı qalmışdı. Və ona görə də bugünkü gündə o doğru müalicə nəticəsində uşaq həm öskürmür, həm xışıltısı yoxdur. İştahsı yaxşılaşıbmı? Şükür Allah, aktivləşib. Aktivləşib. Həm iməkliyi, həm özü tutub gəzirirlər. Bəli, biz o zamanda biz ətraflı yoxladıq. Onda vitamin D-si çox aşağı idi. Kalsiumu düzdür, indi də iyonlaşmış kalsium cüzi aşağılıq var. Ancaq orada daha qabarıq aşağı idi. Yəni biz onunla korreksiya etdik. İndi artıq hərəkətlərində də bir pozitiv dəyişiklik var. İrəliləyiş var, çox. 11 aylıqdır, keçən 10 aylıq idi. Yəni heç oturmurdu, eləmi deyirsiniz? Oturmurdu. İndi bir ay ərzində oturur. Oturur, hətta yeməkliyi. Buna vaxt uzunu gəzir. Gəzir. Lap yaxşı, lap yaxşı. Görürsünüz, ona görə də başındakı deformasiya falan o köhnəyə bağlı bir şeydir. Bəli, indi mən qulaq asacağım, müayinə eləyəcəm. Ancaq ilkin olaraq çox yaxşı bir xəbərdir ki, o əlamətlər keçir və bu bir daha sübut edir ki, həqiqətən o keçirilmiş pnevmoniya qalığı olub və allergik bir problemi uşağın yox imiş. Meditürk Global, sağlamlığın doğru seçimi.